Belarus prezidenti Aleksandr Lukashenko, Suriye lideri Beşar Esed'in şəxsi desteği ilə Minsk ve Dəməşq arasındaki əlaqələrin səmərəli inkişafına ümid etdiyini söyleyib. Telegraf.com haber verir ki, bu barədə Belarus prezidentinin mətbuat xidməti məlumat yayıb. Lukashenko, Belarus xalqı və özü adından Esed ve Suriye vətəndaşlarını Milli Bayramı münasibətilə təbrik edib. Əminəm ki, Suriye xalqı bütün çətinliklərin öhdəsindən gəlmək, sabit ve güclü bir dövlət qurmaq üçün güc tapacaq. Şəxsi desteğinizle ölkələrimiz arasında dostluq münasibətlərinin daha da səmərəli inkişafını gözləyirəm.